Azərbaycanla Polşa arasında tarixi əlaqələr və əməkdaşlıq olub. Amma Polşa prezidenti bu təxribat yönümlü davranışı ilə iki ölkə arasında uzun illər formalaşan etibar və etimadı zədəliyib desək yanılmarıq. Ermənistan havasına köklənənlərin sırasına deyəsən Polşa da qoşulur. Bugünlərdə İrəvana rəsmi səfərə gələn Polşa prezidentinin Avropa İttifaqının Ermənistandakı missiyasının üzvləri ilə birgə Ermənistan-Azərbaycan sərhəd bölgəsinə gəlməsi, bu missiyanın üzvləri ilə birgə binokl şousunda iştirak etməsi hər halda bunu deməyə əsas verir. Dudanın bu arzu olunmaz hərəkəti sözsüz ki, Azərbaycanın strateji maraqları baxımından narahatlıq doğurur və haqlı olaraq iki ölkə münasibətlərinə zərbə kimi dəyərləndirilir. Özü də bunu o ölkə edir ki, onun Azərbaycan canla strateji tərəfdaş kimi öhdəliyi və məsuliyyəti var. Bu məsuliyyəti göz ardı etmək bir yana, üstəlik təxribata şərik olmaq hər halda olduqca ciddi məsələdir və rəsmi Bakının hiddətinə səbəb olacağı da bir mənalıdır. Polşanın atdığı bu addım Azərbaycan tərəfindən qəbul edilməzdi. Çünki bu binokl siyasətini erməni öz əlində Azərbaycana təsir rısağı istifadə etmək üçün başda Fransa olmaqla bunu həyata keçirdir. Bu, heç də sülh müqaviləsinin sürətlənməsinə, tez zamanda bağlanmasına yox. Əslində, bu regionda dislokasiyanın daha da vəziyyətin gərginləşməsinə gətirib çıxartmasına səbəb olacaq ki, bu, Azərbaycan üçün heç cür qəbul. Polşa prezidentinin bu səfəri əgər diplomatik və yaxud da regional əməkdaşlıq məqsədi daşısaydı, bunu ölkəmizə dəxli olmayan bir olay kimi qəbul etmək olardı. Lakin Polşa liderinin birbaşa sərhədganı bölgələrə xüsusi diqqət ayırması Ermənistanın mövqeyinə dəstək göstərisidir və bu qəbul edilməzdir deyə siyasi təhlilçilər qeyd edirlər.